Məndən yan-boyon olan işçilərin hamısının işə çağırılmasını tələb etmişəm. Burada bir cinayət işi yoxdur. Cinayət işi varsa mən hazıram, cinayətə məsuliyyətə cəlb olmağa mən hazıram. Kanalımıza müraciət edən Lənkəran rayon sakini Nasif Qurbanov bildirir ki, o 2015-ci ildən etibarən müddətdən artıq hərbi xidmət göstərib. 2017-ci ildə Ağız nahiyəsindən güllə girərək sol çeynindən çıxması nəticəsində yaralanıb. 3-cü qrup Qarabağ veteranıdır. Əlavə edir ki, insulinə bağlı şəkər xəstəsidir. Şikayətçi qeyd edir ki, Lənkəran rayonunun Veravul kəndində şəhər abadlaşdırma işində çalışmağa başlayıb, lakin bir müddət sonra bu işdə 4 nəfərin deyil, 8 nəfərin adının olduğunu, lakin işə gəlmədiklərini görüb. Bu barədə icra başçısı Altay Həsənova bildirərək, siyahıda adı olan, amma işə çağırılmayan 4 nəfərin də işə çağırılmasını tələb edib. Kimin 15-ci ildə müddətdən artıq hərbi qulluqçu işləyirdim. 2017-ci ildə yaralanmışam. Sol alımdan güllə girib ağzımın içindən çıxıb çiyinimə, ağzımın içinə girib çiyinimdən çıxıb 3-cü dərəcəli Qarabağ əlliyəm, həm də insulindən asılı şəkər xəstəsiyəm. Mən yaralanımdan sonrasına ailə vəziyyətim biraz pis olduğunu öyrə işə daxil oldum. Lankaran rayonunun Verabul kəndində abadddırma işində işləyirdim. 4 nəfər idik. Biz 4 nəfər idik. Mən sonradan aydın oldu ki, 4 nəfər yox, 8 nəfər idi. Mən icra vəxətçisindən Altay Hasanovdan onların da işə çıxmayın dilədim, istədim. Onlara görə sporlaşdıq. Altay Asanovla dedim onlar işə çıxmırsa mən də çıxmayacağam. Mən işimə çıxırdım ona baxmayaraq. Şikayətçi əlavə edir ki, növbədən kənar parlament seçkilərindən sonra fevralın 25-də onlara hər gün işə geldiklərinə imzalanmalı olan kağızların seçki ərəfəsində verilmədiyini bildirilib və imzalanması üçün vətəndaşa təqdim olunub. Lakin 2 gün sonra icra başçısı onun işindən azad olunduğunu deyib vətəndaş səbəbini soruşduqda isə komissiya tərəfindən fevralın 17-sindən etibarən işə gəlmədiyi bildirilib. Şikayətçi bu məsələ ilə bağlı icra hakimiyyətinə müraciət etsə də heç bir nəticə görməyib. Bizə deputat seçkiləri ilə bağlı 3 aydan sonrasına, dekabr, yanvar, fevral ayının 25-ində mən sənədləri verdilər ki, bizim deputat seçkiləri ilə başımız qarışıq olduğuna görə bunlara qol çəkməmişsiz bunlara qol çəkməlisiz. Biz də qol çəkdik. Kağız dedi mən nə bilm üç ayda bunda bura kim idi, bura kim idi. Dedi qolunu çək, çıx get. Mən də qolumu çəkdim. Fevral, yanvar, dekabr, yanvar, fevral ayının 25-də mənə sənədləri veriblər ki, buna qol çək, qol çək. Mən buna fevral ayının 25-nə qol çəkmişəm. 2 günündən sonrasına Altay Həsenov mənə qayıdır deyir ki, sən işdən azad olunmusan. Mən də araşdırdım, həçəndən işdən azad olunmuşam fevral ayının 17-sindən. Nəyə görə işə çıxmamısan? Harda işə çıxmamısan? Komissiya gəlib yoxlayıb ki, sənədlərə qol çəkilmir. Qurbanov nasib 17-sindən Bəli, qol çəkilmir. Faktiki olaraq sənədləri mənə qol çəkməyə fevral ayının 25-indən veriblər. Mən hələ də özümü özümü başa düşə bilmirəm ki, bu nə oyundur. İcra hakimiyyətinə məlumat vermişəm. İcra hakimiyyəti bir tədbir görmədi bundan bağlı. Hələ ki mənə bir cavab göndərmir. Vətəndaş bu barədə aidiyyətli qurumlara müraciət edir. O, bu məsələnin araşdırılmasını və onun işə geri qaytarılmasını xahiş edir. Xahiş edirəm. Bu işlə ilə əlaqədar bütün orqanlar baxsın. Mən pis iş görməmişəm ki. İşlədirdim, yəni ki məndən yan-boyan olan işçilərin hamısının işə çağırılmasını tələb etmişəm. Burada bir cinayət işi yoxdur. Cinayət işi varsa mən hazıram cinayətə məsuliyyətə cəlb olmaya mən hazıram. Əgər mən cinayət işi daşımıramsa, kim bu işdə cinayət işi görünürsə, onu cinayət işinə cəlb etəsinlər. Nə görək ki, korrupsiyaya mübarizə cinayət işləri bundan maraqlanmırlar. Mən icra hakimiyyətinə də məlumat vermişəm. Bu kart 8 nə, 9 nə kartı icra başçısı civinə qoyub məni eşşək fərhəsi kimi, hanbal kimi işdədir. Mən işçiləri də işə dəvət etməyinə spor elmiş yondandı ki, xahiş elədim ki, məndən yan-bayan 5 nəfər isə 5imiz də çıxsın işə. Ona görə məni işdən azad edib Heçmən arzədə yazıb çıxmamışmışdən heç nəsiz məni işdən azad edə bilər. Xahiş edirəm bu işlə lazım olan orqanlar maraqlansın.